Salam, hər vaxtınız xeyir əziz xanımlar. Bugün mən sizinlə çox asan peçenya tortu reseptimi bölüşəcəyim. Bunun üçün bizə lazım olan ingredientlər, hazır peçenyələr, süd, qatılaşdırılmış süd, labni peyniri, puding, krem şanti. Əvvəlcə biz kremimizi hazırlamaqla başlayırıq. Əvvəlcə südü krem qabımıza əlavə edib, məsləhətdir ki, soyuq süd olsun, soyuducudan çıxarıb. Sonra üzərinə öncə bir paket şantini əlavə edirik. Mikserin yüksək sürətində çalmağa başlayırıq. Ta ki, qatılaşana qədər çalırıq. Ardınca labne peyniri və ya bunun əvəzinə mascarpone peyniri də istifadə edə bilərsiniz, əziz xanımlar. Və ya adi qaymaq da istifadə edə bilərsiniz, zövqə görə dəyişir. Mən burada labnedən istifadə etmişəm, əlavə edirəm və mikserlə yenidən qarışdırıram. Onun ardınca isə qatılaşdırılmış demək, süd əlavə edirəm. Və yenidən mikserlə çalıram. Əziz xanımlar, krem şantinin demək bir paketdə 2 balaca məndə demək bir bütöv paketin içində 2 xırda paket var idi. Mən onun birini əvvəlcə istifadə etdim. Baxdım duruluğuna və ya qatlıq dərəcəsinə nisbətən duru alındığı üçün ikinci demək paçkanı da paketi də əlavə etmək ehtiyacı gördüm. Ona görə də yəni sonradan bu cür əlavə quru üzərinə əlavə edə bilərsiniz. Və qatlaşana qədər aram-aram, yəni nəzarət edərək əlavə edin. İkinci paketində tamamını əlavə etdim, yəni istifadə etdim. Budur, kremimiz hazırdır. Sonra keçirik pudingimizi hazırlamağa. Əvvəlcə südümüzü qazana əlavə edirik. Sonra pudingimizi quru halda əlavə edirik südün üzərinə və ocağın üzərinə qoymamışdan əvvəl demək, qarışdırıb bir-birinə yaxşıca yedirdirik. Tam həll olandan sonra içərisində qoyuruq ocağa və qarışdıra-qarışdıra bişiririk. Mütəmadi qarışdırmaq lazımdır ki, puding, demək, qazanın dibi tutmasın puding qaynayan ərəfədə. Qabarcıqlar əmələ gələnə qədər qaynadırıq, yəni bişiririk və qarışdırırıq mütəmadi olaraq. Budur, artıq qabarcıqlar əmələ gəldi, pudingimiz qaynadı, hazırdır. Ardınca, demək, bir qaba, padnosa və ya siniyə, baxır, yəni istəyə görə bir qədər dərin qab olsa daha məsləhətlidir. Hazır peçenyələrimizi düzməyə başlayırıq öncə. Birinci qatı düzürük. Ardınca üzərinə həmin hazırladığımız nisbətən soyumuş pudingimizdən əlavə edirik. Hər tərəfini eyni qalınlıqda yayırıq, peçenyələrin üzərinə tamamını örtməlidir. Peçenyələrin üzəri quru hissəsi qalmamalıdır. Ardınca demək, yenə peçenyələri düzürük.
Onun üzərinə isə kremimizi, demək, yağlayırıq. Kremimizi əlavə edib hər tərəfini eyni bərabərdə yayırıq. Bu ardıcılığınla, demək, qabın dərinliyinlə asılı olaraq, demək, peçenye, bir sıra peçenye düzürük, üzərinə puding dökürük, eyni, demək, bərabərdə qalınlıqda yayırıq, yenidən peçenye düzürük, ardınca kremi yayırıq və belə sıralama bu ardıcılıqla davam etdiririk, ta ki, zövqə görə qalınlığı da zövqə görə seçilir, qabın dərinliyinlə asılı olaraq. Müxtəlif sayda qatlarını edə bilərsiniz. Pudinginiz və kreminiz çatdığı müddətcə, yəni istənilən qat edə bilərsiniz. Əziz xanımlar, bu resepti sizinlə bölüşmək istədim, çünki çox asan və tez başa gəlir. Bəyəndisəniz, siz də hazırlayıb, övladlarınıza hazırlayıb, demək ki, nuş edə bilərsiniz. Dəyərli xanımlar, kanalıma abunə olmağı unutmayın. Videolarımı bəyənib izlədiyiniz üçün minnətdaram və əgər bəyənsəniz, like düyməsinə də basmağı unutmayın. Videolarımın açıqlama bölümündə reseptlərə orada demək əldə edə bilərsiniz oradan. Nəzər salmağı unutmayın. Və kanalımda hansı reseptləri, hansı videoları görmək istəyirsinizsə, hansı yeməklərin hazırlanma videolarını görmək istəyirsinizsə, mənə bildirməyi də unutmayın. Ən sonuncu qatı zövqə görə təbii ki, seçə bilərsiniz, amma mən ən sonuncu qatı krem eləməyi daha lazım bildim, daha gözəl görüntü üçün və üzərində istədiyiniz demək, formalar verə bilərsiniz. Mən burada dalğavari naxış verməyi, forma verməyi məsləhət bildim, daha gözəl görsənir. Sonra, əziz xanımlar, bunu demək hazırlayandan sonra qoyuruq hardası 1-2 saat soyuducuya. Soyuducuda özünü tutandan sonra servis üçün demək doğruyuruq, hissələrə bölürük. Zövqə görə meyvələr düzə bilərsiniz üzərinə və ya ləpə üyüdülmüşü düzə bilərsiniz, tökə bilərsiniz. Bu artıq sizin fantaziyanızı və damaq dadınıza qalmış bir şeydir. Mən burada mandalin dilimləri düzdüm. Ümidvaram ki, videomu bəyənərsiniz və reseptlərimdən razı qalarsınız. Yeni-yeni reseptlər ümidi ilə. Hələlik!